Siyəzən rayon ərazisində yerləşən daş karxanalarının birindən və fəaliyyəti müvəqqəti olaraq dayandırılan bir neçə restorandan müxtəlif vaxtlarda oğurluq edilib. Oğrular bir ədəd qaynaq aparatı, 4 elektrik mühəriki, müxtəlif ölçüdə elektrik naqilləri, təmir tikinti alətləri, obyektlərə məxsus plastik və dəmir qapılar, nəfəsliklər və digər əşyalar oğurlayıblar. Siyəzən rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq hadisələrini törətməkdə şübhəli bilinən 3 nəfər Bakı sakini Emin Şöyübov, Təvəkkül Nuriyev və İlkin İbrahimov saxlanılıblar. Aparmış ilkin istintaq zamanı qeyd edilən şəxslər rentakar kimi fəaliyyət göstərib kirayə avtomobili verən şirkətlərdən icarəyə götürdülər bir sıra avtomobillərlə. 2020-ci ilin mart ayının əvvəllərindən başlayaraq Siyəzən rayon arasında silsilə oğurluqlar törətdiklərini etiraf etmiş. Əməliyyat axtarış tədbirlərinin davamı olaraq oğurlanan əşyaların bir qismi 20-yədək maddi sübut kimi götürülmüşdür. Saxlanılan şəxslər törətdikləri oğurluq əməllərini etiraf ediblər. Oğurluq yolu ilə əldə etdikləri qənimətləri isə icarəyə götürdükləri nəqliyyat vasitəsinə yükləyərək Bakı şəhərinə apardıqlarını və xeyli hissəsini şəhər ərazisində yerləşən Əlvan Metal Qəbulu məntəqələrində dəyərindən ucuz qiymətə satdıqlarını bildiriblər. İlkin və Yeminlə bir yerdə prokata maşın götürürdü, gəlirik Siyəzən rayonuna. İşləməyən obyektlərdən oğurluq eləyirdi, aparıb metaloma satırdı. Qazandığımız pulu da bölüşdürürdük. Bu əməlimizə görə də peşmanıq. Prokata maşın götürdük. Təvəkkül və Eminlə gəldi Siyəzən rayonundan. Daş karxanasından yəhəs obyektlərdən oğurluq elədik. Apardıq, metaloma satdıq. Elədiyimiz əməldən peşmanıq. Əşyaların bir qismi isə polis əməkdaşları tərəfindən maddi sübut kimi götürülüb. Hazırda faktlarla bağlı Siyəzən rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi başlanılıb. Onların digər cinayət əməllərində iştiraklarının olub-olmaması araşdırılır.